Xarici hərbi təcavüz, müəyyən ərazilərin işğalı və ya mütəmadi atəş altında saxlanması nəticəsində Azərbaycan Respublikası ərazisində daimi yaşayış yerlərini tərk etməyə məcbur olub, ölkə hüdudlarından başqa yerə köçmüş şəxslər məcburi köçkün hesab olunurlar. Məcburi köçkünlərin imtiyazları. Azərbaycan Respublikası Prezidentinin 2004-cü il 1 iyul tarixli 298 nömrəli qaçqınların və məcburi köçkünlərin yaşayış şəraitinin yaxşılaşdırılması və məşğulluğunun artırılması üzrə dövlət proqramının təsdiq edilməsi haqqında sərəncamının ikinci bəndinə əsasən məcburi köçkünlərin 1992-1998-ci illərdə mülkiyyət formasından asılı olmayaraq müvəqqəti məskunlaşdırdıqları ictimai binalardan, mənzillərdən, torpaq sahələrindən və digər obyektlərdən çıxarılması, onlar öz doğma yurtlarına qayıdana, həmçinin müvəqqəti yaşamaq məqsədi ilə yeni qəsəbələrə və evlərə köçürülənədək dayandırılır. Azərbaycan Respublikası Prezidentinin 2004-cü il 1 iyul tarixli 298 nömrəli sərəncamının 3-cü bəndinə əsasən özəl müəssisələrin, ali və orta ixtisas təhsil məktəblərinin rəhbərlərinə tövsiyə olunmuşdur ki, qaçqın və məcburi köçkünlərin işlə təmin olunması və təhsil haqqının ödənilməsinə güzəştlərin verilməsi məsələlərində onlara lazım kömək etsinlər. Məcburi köçkünlər və onlara bərabər tutulan şəxslər üçün yemək xərci müavinətinin və kommunal xidmətlər üzrə güzəştlərin əvəzinə vahid aylıq müavinət verilir. Sıx müvəqqəti məskunlaşma yerlərində faktiki yaşayan məcburi köçkünlərə ayda 33 manat, digər yaşayış yerlərində yaşayan məcburi köçkünlərə isə ayda 60 manat olmaqla vahid aylıq müavinət ödənilir. Eyni zamanda sıx məskunlaşma yerlərində müvəqqəti məskunlaşmış məcburi köçkünlərin istehlak etdikləri kommunal xidmət xərcləri, yəni elektrik enerjisi, təbii qaz, su və məişət tullantılarının daşınması dövlət tərəfindən ödənilir. Azərbaycan Respublikası Prezidentinin 2003-cü il 4 avqust tarixli sərəncamına əsasən dövlət ali və orta ixtisas təhsil müəssisələrində ödənişli formada təhsil alan məcburi köçkünlər təhsil haqqını ödəməkdən azaddırlar. Azərbaycan Respublikası Prezidentinin 14 sentyabr 2011-ci il tarixli sərəncamına uyğun olaraq 2011-2012-ci il tədris ilindən etibarən dövlət ali təhsil müəssisələrinin bakalavr və magistratura təhsil səviyyələrinə yeni qəbul olmuş və ödənişli əsaslarla təhsil alan məcburi köçkünlərə təhsil haqqı dövlət büdcəsinin vəsaiti hesabına ödənilir. Orta ümumi təhsil məktəblərində təhsil alan məcburi köçkün şagirdlər dərsliklərlə pulsuz təmin olunurlar. İdarə, müəssisə və təşkilatlarda ştatların və işçilərin sayının ixtisarı zamanı işdə saxlanmaq üçün üstünlük hüququna malikdirlər. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi tərəfindən təsdiq edilmiş formalı pulsuz dərman reseptləri əsasında verilən dərman preparatlarının siyasında göstərilən dərman preparatları ilə dövlət büdcəsi vəsaiti hesabına təmin edilirlər. Pulsuz tibbi müayinə və müalicə ilə təmin olunurlar. Şəxsiyyət vəsiqələrinin verilməsinə görə rüsumdan azaddırlar. Məhkəmələrə iddia ərizəsi ilə müraciətə görə rüsumdan azaddırlar. Şərti maliyyə vahidinin 55 misli miqdarına dək olan məbləğin gəlir vergisindən azaddırlar. Mənzil və ya ev alqı-satqısı zamanı notarial rüsumlardan azaddırlar.